Salam. Hər vaxtınız xeyir olsun dostlar. Mən bir ay bundan qabaq piyon gülünün əkilməsini anban çəkərək sizlerle bölüşmüşdüm. Budur. Bu da mənim əkdim piyon gülünün ağibəti. Üzərində demək olar ki, göncələrlə doludur. Böyük göncələr, ruzu piyonumun göncələridir ə balaca göncələr, bunlar isə ağ piyonun göncələridir. İkinci əkdim piyon gülüdür. Dostlar, mənə piyon gülünü əkdikdən sonra çoxlu suallar gəlir piyon gülü haqqında. Sual olunur ki, piyon gülü açmır. Am, peon gülünün açmamasının bir neçə səbəbi vardır ki, bu gün onlar haqqında sizə demək istərdim. Peon gülü necə, niyə açmır? Əgər peon gülü 4-5 il bundan əvvəl əkilibsə, artıq o peon gülü qocalıb. Onun kökünü söküb ə, cavanlaşdırmaq lazımdır. Bir də ona nəzəriniz çatdırım ki, əgər peon gülünü ə, kökünü ə zabanlaşdırırsınızsa, çalışın kökündən yarım metr kənar qazasınız. Çünki onun kökü çox şaxhəli olur. Budaqların kökündən də qassanız, onları zədələnmiş olacaqsınız, dostlar. Bu bir səbəbi və onu etməyin qaydasını da izah etdim. İkinci səbəbi Ha, əgər piyon gülünüzü qarışqa ə, üzərində gəzirsə, kökündə qarışqa varsa, o piyon gülü ə, gül açmayacaqdır. Çalışın ki, piyon gülünüzə ə, qarışqanın dağışmağının qabağını alasınız, kökündə qarışqa olmasın. Piyon gülü şirin gül olduğuna görə, ə, qarışqalar həmişə onun üzərində gəzməyi, o gülü yeməyi xoşlayır. Bunu aradan mütləq qaldırmaq lazımdır. Üçüncü səbəbi isə piyon gülünü yaz qabağı azotla zənginləşdirmək olmaz. Azotu, yəni bildiyimiz navoz peyini piyon gülünə payızda vermək olar. Yasqabağə isə nitrat, fosfat, superfosfat ödəbreniyalarından istifadə etmək lazımdır ki, piyon gülümüz yaxşı gülləsin. Bu isə onun üçüncü səbəbidir. Dördüncü səbəbi də vardır ki, piyon gülünün göyül açmamasının, əgər 1 il ondan əvvəl basdırmısınızsa, Piyon gülünüz gül açmayıbsa, deməli onun kökünü çox dərinə basdırmısınız. Onun kökünü mütləq yer səviyyəsi ilə bərabər etməlisiniz. Onu qazıb səviyyəni düzəlsəniz, piyon gülünüz gül açmaq açmağa qayıdır olacaqdır, dostlar. Bu səbəbləri ortadan qaldırsanız, inşallah sizin piyon gülləriniz ə yaxşı qaydasında gül açar. Mən isə kanalımı izləyən bütün hər kəsə təşəkkürümü bildirirəm. Abunə olmağı unutmayın deyirəm dostlar.